Yol düşməmişdən əvvəl dişliyində tapmalıyıq. Bir ildir xəbər yoxdur, haradadır bilmirik. Əciz, bir ildir burada nə edirsən? Ağu, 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 mamma. Nə deyirsən, hə? Ağu, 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 gi, ağu. Buna nə olub belə? Deyəsən, bir ildir burada təhdid deyə danışmağı yaddan çıxardıq. Və bir ildir burada nə yiyib içirsən? Bütün yeməklərin sonunda gəldiyi yer elə buradır da. Ay, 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 ay. Alo. Kimi? Michael'ı? Michael indi hamamdadır. Çıxanda deyərəm zəng edər sizə. Necə? Yaxşı bir dəqiqə. Alo, salam. Səhv düşmüşsünüz. Mən mənzillərə zədə getmirəm. Kim idi? Bilmədim, nəsə milli dedi, məclis dedi, nəsə dedi belə. Mol, milli məclisi bilmirsən sən. Qayıt zəng elə tez. Hörmətli abonent, zəng etdiyiniz nömrə təyin edilməmişdir. İncə burdan zəng gəldi, nətər təyin olmuyor bə, cındır! Hörmətli abonent deyə cümləni başlayıram, yenə də hörmət qoymursunuz. 10 ildir sizin təqdirlərinizi dinləyirəm mən, elə bir siz eşitmirəm əzlaf yığını. Bundan sonra həmşək kim olmayacaq, sən o da deyin sözü görə cəzanı çəkəcəksən. Alo, alo, operator danışdı. Ömür boyu yaxanlayım bundan sonra. Bir telefon zəngi qədər uzağındayım, sənə həyatı zəhər edəcəm. Bez pantov abunəçisən sən, bez pantov. Operator mənə ad boy verdi. Elə gəlin gedək, Milli Məclisdə üz-üzə danışaq onda. Bilirəm, sizi bura niyə çağırmışıq deyə fikirləşirsiniz. Yo, mən Milli Məclisdən bağlı zarafat fikirləşirdim. Mən atamla anamla fikirləşirəm. Mən fikirləşmirəm. Ağır, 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 mamma. Yad planetlilər artıq bir çox ev və binalarla yanaşı dövlət müəssisələrini və dövlət vəzifələrini də tutublar. Bilirik, yolda biz də bəzilərinə rastlaşdıq. Polis əmilər, necə tab gətirirsin yol keçən piyadalara? Vətəndaş, yolu səhv yerdən keçirsiniz. Sizə cərimə yazacağım. Qaqa, sən özün haralsan? Ayə, bizə bu cümləni axırın zəfə deyən adamın indi başı yerində döylə. Dostum, sən al bunu götür, biz tələsirik, gedək. Nə? Rüşvət verirsiniz mə? Rüşvət? Aya, mən sənin üçün şərəfsiz miyəm, əə? Aya, məni şərəfsiz mi sandın sən? Heç bilirsən, mən hansı planetdən gəlmişəm? Şərəf planetindən. Avtomatik olaraq mən nə oluram, şərəfli oluram. Biz bu yad planetləri yurdumuzdan silib təmizləməliyik. Bu özbaşınalıqların qarşısını almalıyıq. Murtuz Qasurun məsləhəti ilə ölkədə bunu bacaracaq seçilmişlərin siz olduğuna qərar verdik. Michael, indi isə de, ölkəmizi və dünyanı xilas etməyin qarşılığında məndən nə istəyirsən? Bir qonaqlıq verərsiz və də şərikdə. Oldu, razılaşdıq, söhbət bağlandı. Nə? Neynədin, hə? Əciş, dünyanı xilas eləmək qarşılığında bir dənə qonaqlıq istədin. Loxsan, Həsən, lox, lox. Başa düşmürsünüz, anlamırsınız məni. Mən gözüm pulda deyil, mən bütün dünyada sülh olsun istəyirəm. Uşaqlar ağlamasın, insanlar ölməsin, hər kəs xoşbəxt olsun istəyirəm. Mən sülh istəyirəm, uşaqlar ağlamasın istəyirəm. Əgər gedə, deyirən ki, loxam da lox. Bizə bir dənə kosmik gəmi lazımdır. Mən Röya, öz kosmik gəmi Lalofazda satıram. Qaqadan istəyək. O nə deyəsən tapa bilər. Alo, qaqa sən haradasan indi? Qaqam işdəyəm, mal vururam. Bir saata sizdəyəm, qaqam. Salam uşaqlar, bilirəm suallarla dolusunuz. Mənim üçün darıxmısınız, amma çox gizli əməliyyatlarla bağlı üzə çıxa bilmirəm. Miami-dəyəm, burada babaçəylər var. Sizlə əlaqə saxlamağımın səbəbi ehtiyacınız olan kosmik gəmidir. Sabah həyətinizdə olacaq. Ehtiyacınız ola biləcək bütün təchizatlarla birlikdə. Çətin vəziyyətə düşsəz bagajı açın. Unutmayın, ancaq və ancaq çətin vəziyyətə düşsəz bagajı açın. Güvəndiyiniz, özünüzlə aparmaq istədiyiniz adam varsa götürə bilərsiniz. O boyda kosmik gəmi boş getməsin. Benzin pulunu çıxarın heç olmasa. Əla, bir dəqiqə, bəs kim sürəcək, kimi pravası var? Mən kefliyəm deyə sürənmərəm. Narahat olmayın, mənim pravam var. Oğlum, bu prava mənə atamdan, ona da atasından, ona da atasından qalıb. Nəsillərcə atadan oğlu ötürülüb.
Bugünsə bu ata yadigar pravanı mən sənə ötürürüm. Sənsə vaxtı gələndə öz oğlunu ötürəcəksən. Semişka, semişka, isti semişkadan qalmadı. İsti semişkalar var, su var, sigaret var. Gəl, gəl, müştəri, gəl. Semişka, semişka istəyirsiniz mi? Dişsiz, plavkiləri götürmüsən? Hə, götürmüşəm. Bu qədər isti olması üçün yəqin ki günəşə ən yaxın yerdə olmalıyıq. Qədim zamanların birində Cinderella deyilən bir qız var imiş. Cinderella'nın öcək bacıları ona əziyyət edib onu Cinderella'mış. Alo, salam Michael, sən haradasan indi? Sən tamam səhv gəlifsən, pirovalı keçəndən sonra dönməliydin. Hə, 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 yol necə idi, radara falan düşməmsən? Salam, mən döşlü. Mən də döşsüz.